Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Cəmiyyət və ət verilişi efirdədir. Və bildiyiniz kimi biz bu verilişdə cəmiyyətimizi narahat edən aktual mövzuları müzakirə edirik. Və bu çox çətin bir işdə mənə kömək edənlər də var. Qarşılayın Profesör Razıxan bin Bərəkət və akademik Yoxbala Naşükürlü. Xoş gəlmisiniz. Bugünkü verilişimizin mövzusu isə belədir. Azərbaycanda futbol olmalıdır, yoxsa olmamalıdır? Başlasın Razıxan bin Bərəkət. Buyurun. Mən bugün 100% əminliklə deyə bilərəm ki, Azərbaycanda futbol çox lazımdır. Çünki fikir vermişsinizsə, Azərbaycan televiziyasında səviyyəli humoristik verilişləri çox azdır. Və bizim tamaşaçılar doyunca gülmək istəyirlər. Ona görə də bizim bu futbolçularımız əlindən gələni, daha doğrusu ayağından gələnini eləyirlər ki, bizim tamaşaçılar doyunca gülsün. Mən sizinlə tam razıyam. Mən sizinlə razı deyiləm. Azərbaycanda futbol olmamalıdır. Çünki futbol bir çox xəstəliyin mənbəyidir. İndi bax, mən sizə izah edirəm. Bizim azərkeşlər gedirlər futbola baxmağa. Düzdür, deyil. Orada, məsəl üçün, bir adların sayım, dönərdir, ondan sonra, nə bilim, perojnadır, xaçapuridir. Üstə gələk, mənbəyi məlum olmayan ətdən bişirilmiş piraşki yeyir. Və bu da gətirib yazmaya çıxardır. Futbolçularımız da pis oynayırlar və azarkeşlər mikroplu əllərini soxurlar ağızlarına və başlayırlar fit çalmağa. Buna görə də mən deyirəm ki, futbol bizə lazım deyil. Ümumiyyətlə, Azərbaycanda futbol olmamalıdır. Mən sizinlə tam razıyam. Mən sizə deyirəm ki, Azərbaycanda futbol olmalıdır. Çünki bugünkü gənclərin, cavanların iki yolu var. Ya narkoman olurlar, ya da milli yığmamızın futbolçusu. Futbolçu yıxılanda onu müalicə etmək olur, narkomanı isə müalicə etmək olmur. Ona görə də bizim gənclərimizin sağlamlığı naminə bizim bugün futbolumuz olmalıdır. Mən sizinlə tam razıyam. Mən də deyirəm ki, Azərbaycanda futbol olmamalıdır. Çünki bu futbola görə bütün günü bizim evimizdə ağlaşmadır. Əvvəllər mənim arvadım Brazilski seriala baxıb ağlayırdı. Sonra da mən bizim futbola baxıb hönkür-hönkür ağlayıram. Nöqtə. Mən sizinlə də tam razıyam. Mən indi sizə sübut edəcəm ki, Azərbaycanda futbol nəyə görə olmalıdır. Son zamanlar insanlar çoxlu depressiyaya düşürlər, psixoloji gərginlik yaşayırlar, çoxlu streslər keçirirlər. Xaricdə bu streslərdən yaxa qurtarmaq üçün, rahatlaşmaq üçün çoxlu sayda xüsusi üsullar var. Onlar nə edirlər? Onlar girirlər, misal üçün bir otağa, qapını bağlayırlar, başlayırlar qışqırmağa. Və yaxud da onlar hirsləndiyi adamın kuklasını düzəldirlər, başlayırlar o kuklanı döyməyə və s. və ilaxır. Bizdə isə bu demək streslərdən yaxa qurtarmaq üçün sadəcə olaraq milli yığmamızın oyununa baxmağa kifayət eləyir. Niyə Razıxan müəllim? Çünki bizim yığmamızın, milli yığmamızın oyununa 90 dəqiqə ərzində baxarkən sən qışqırırsan, söyürsən, fit çalırsan, mən nə bilim ayağı yerə vurursan, bununla da bu yığılmış agresiyanı sən yaxandan turlayırsan. Ona görə də hesab edirəm ki, bizdə bugün Azərbaycanda futbol mütləq lazımdır. Mən sizinlə tam razıyam. Mən sizinlə razı deyiləm. Futbol bizə lazım deyil. Çünki indi bax sizə sübut eləyərəm. Hər dəfə futbolçular gol vurandan sonra maykalarını çıxardırlar. Düzdür? Düzdür. Ay sağ ol. İndi siz təsəvvür eləyin. Azərbaycan Fransa ilə oynayanda Fransa 10 dənə gol vurdu bizə. Biz nəyi ki Fransaya? Hətta mən deyərdim dünyanın bütün ölkələrinə udzuruq. İndi bu həmin o futbolçular hər dəfə gol vurandan sonra tərli-tərli öz maykalarını çıxartsalar, bunlar həm sətəlcəm olurlar, həm xəstələnirlər. Düzdür. Ona görə də dünya xalqının xilası naminə Azərbaycanda futbol lazım deyil.
Vəssalam, üç tamam. Nöqtə. Ben sizinle tam razıyam. Futbol Azərbaycanda olmalıdır və bir daha da olmalıdır. Çünki bugün bütün dünyanın Azərbaycan futboluna böyük ehtiyacı var. Bizim futbolçuların adlarını bütün dünya futbol məktəblərində əzbər bilirlər. Bizim futbolçuların oyunlarını hamıya göstərirlər və deyirlər ki, baxın, öyrənin necə futbol oynamaq olmaz. Məhz bizim futbolumuzun sayəsində Messi kimi, Ronaldo kimi futbolçular dünyaya gəliblər. Ona görə Azərbaycanda futbol olmalıdır. Ben sizinle tam razıyam. Əziz tamaşaçılar, verilişimizin aforizmi belədir. Hər oxuyan Molla Pənah olmaz. Hər futbol oynayan da Diego Maradona. Bununla da verilişimiz sona çatır. Sağ olun, gələn görüşlər.